Abşeron rayonunda 6 qruplu daha bir körpələr evi uşaq bağçasının açılışı oldu. Rayonun Höşməli kəndində 120 yerlik 5 nömrəli körpələr evi uşaq bağçası dövlət proqramı çərçivəsində tikilərək istifadəyə verilib. Ərazisi abadlaşdırılıb, yaşıllıqlar salınıb, müxtəlif növ gül və ağaclar əkilib. Uşaqlar üçün attraksionlar quraşdırılıb. Keçirilən açılış mərasimində rayon rəhbərliyi ilə yanaşı icra hakimiyyətinin məsul əməkdaşları, idarə, müəssisə, təşkilat rəhbərləri, məktəb direktorları, uşaq bağçalarının müdirləri və kənd sakinləri iştirak etdi. Tədbirdə çıxış edən Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova bildirdi ki, son illər ərzində respublikamızda yüzlərlə körpələr evinin uşaq bağçasının tikilməsi, bir çoxunun isə yenidən bərpası ölkədə uşaqlara göstərilən diqqət və qayğının mühüm tərkib hissəsi olmaqla yanaşı, həm də Azərbaycan gələcəyinin təminatına geniş imkanlar açır. Rayon ərazisində hazırda proqram əsasında 6 körpələr evi uşaq bağçasının inşası nəzərdə tutulub ki, artıq onlardan biri, yəni 5 nömrəli körpələr evi uşaq bağçası tikilərək kənd sakinlərinin istifadəsinə verilib. İradə Gülməmmədova həmçinin onu da bildirdi ki, son 10 ildə Abşeron rayonunda eləcə də Höçməli kəndində geniş quruculuq abadlıq işləri aparılıb. İcra hakimiyyətinin başçısı bağça və tibb məntəqəsinin inzibati binalarının yenidən tikilərək istifadəyə verildiyini, tam orta məktəbdə isə kosmetik işlərin aparıldığını, yeni stil xətlərinin çəkildiyini bildirdi. Rayonda kəndarası yol infrastrukturunun yeniləndiyini, əhalinin fasiləsi təbii qaz, elektrik enerjisi və su ilə təmin edildiyini deyən İradə Gülməmmədova bu istiqamətdə həyata keçən işlərin davamlı olacağını diqqətə çatdırdı. Çıxışlarda bildirildi ki, məktəbqədər təhsil uşaqların intellektual, fiziki və psixoloji inkişafında potensial imkanların üzə çıxmasında mühüm rol oynayır. Kənd sakinləri təhsilə göstərdiyi diqqət və qayğıya görə Prezident İlham Əliyevə minnətdarlıq ifadə etdilər. Sonra bağça ilə tanışlıq oldu. Binanın birinci mərtəbəsinin foyesində xalqımızın ümummilli lideri Heydər Əliyev, Prezident İlham Əliyevin uşaqlara qayğısını əks etdirən fotogişələr yaradılıb. Uşaq bağçasında 2 yaşından 5 yaşına dək olan uşaqlara təhsilin ilkin mərhələsi ilə yanaşı rus və ingilis dilləri də tədris ediləcək. Uşaqlara burada rəqs və musiqi də öyrədiləcək. Yaşlarına müvafiq olaraq 6 qrupa bölən uşaqların tərbiyəsi ilə 12 tərbiyəçi və 1 musiqi rəhbəri məşğul olacaq. Yeni istifadəyə verilən bağçada yataq, yemək, dərs, musiqi, rəsm, əl işləri, kompüter, tibb və müəllimlər otağı mövcuddur. Otaqlardakı ekoloji cəhətdən təmiz materiallardan hazırlanan yataq dəstləri, oyuncaqlar və dərs ləvazimatları bütün sanitar gigiyenik norma və standartlara cavab verir. Tanışlıq zamanı balacalar da öz sevinclərini gizlətmədilər. Onlar da bir-birindən gözəl şeirlər, rəngarəng musiqilər səsləndirdilər. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.